Bugün səhər saat 10:40 radələrində Qarabət aviasiya poligonunda plan üzrə keçirilən təlim uçuşları vaxtı helikopterin biri qəza iş etmiş və qəza nəticəsində ölən və yaralarımız vardır. Hal-hazırda hadisə yerində baş prokuror mütəxəssisləri, rəhbər heyəti, həmçinin dövlət sərhədlərinin rəhbər heyəti birgə zəruri tədbirlər görürlər. Baş vermiş hadisə nə ola qədər ölənlərimizə Allahdan rəhmət diləyirik. Yaralılarımıza Allah şəfa versin. Daha ətraflı məlumat baş prokuror tərəfindən müvafiq araşdırma işləri aparıldıqdan sonra mətbuata veriləcəkdir.